Şəki Olimpiya İdman Kompleksində keçirilən stolüstü tenis üzrə zona birinciliyinə Şəki ilə yanaşı Oğuz, Qəbələ, İsmayıllı, Balakən, Zaqatala, Qax, Ağdaş, Göyçay, Şamaxı rayonlarını təmsil edən komandalar qatılıb. Bilirsiniz ki, Avropa oyunlarında 20 idman növü təmsil olunacaqdır. Ona görə də bütün idman növləri üzrə, zonalarda, bütün Respublika üzrə təhsil nazirliyi tərəfindən bu yarışlar keçirilir. Voleybol Oğuz rayonunda möhtəşəm bu şəkildə keçirilmişdir. Komandamız ikinci yeri tutmuşdur. Mən hiss edirəm ki, yəni burada da ən layiqli yerlərdən birini uşaqlarımız, idmançılarımız səylərini göstərəcəklər. Turnir 1-ci Avropa oyunları ərəfəsində ölkəmizdə aparılan təbliğat kampaniyası çərçivəsində təşkil olunub. Yarışda tərkibində 3 nəfər olmaqla 7 qız və 9 oğlan komandası öz qüvvəsini sınayıb. Olimpiya sistemi üzrə keçirilən turnirin sonunda qaliblər diplom və medallarla mükafatlandırılıb. Bu tədbirlərin keçirilməsi və Avropa oyunlarının keçirilməsi Azərbaycan üçün bir tarixi hadisədir. Bunu dərk etmək lazımdır, bunu qəbul etmək lazımdır. Təbii ki, Azərbaycan bu kimi mötəbər yarışların təşkili və keçirilməsində, yəni keçirilməsində qadirdir. Qeyd edək ki, bu kimi turnirlərdə 74 şəhər və rayondan 6000-dən çox şagirdin iştirakı nəzərdə tutulur. İlqar Eşəroğlu, Orxan Əmizadə, Orxan Əmizadə, Şəki.